Salam əziz abituriyentlər. Bugün sizin üçün çevrələr mövzusunun davamını, yəni ki, çevrələrin qarşılıqlı vəziyyəti, çevrələr arasındakı qarşılıqlı münasibət, konsentrik çevrələr və bu haqqında qısa bir video izah paylaşacağım. Deməli, biz bilirik ki, ümumiyyətlə çevrələr müstəvi üzərində 3 dənə qarşılıqlı halı ola bilərlər. Ya çevrələr kəsişə bilərlər, ya kəsişməyə bilərlər, ya da ki, çevrələr toxuna bilərlər. Məsələn, birinci halımızda dedik çevrələr kəsişə bilərlər. Bu mənim bir çevrəmdir, bu isə mənim ikinci bir çevrəm. Bu çevrələr kəsişirlər. Bu çevrələr biz adətən çoxluqlar mövzusunda Eylər-Venn dairələrində rast gəlirik. İkinci, çevrələr kəsişmirlər. Bu mənim ixtiyari bir çevrəmdir, bu da başqa bir çevrəmdir. Və yaxud da ki, bu böyük çevrənin içində bir dənə balaca çevrə çəksəm, bunlar kəsişmirlər. Və yaxud da ki, çevrələrimiz bir-birinə toxuna bilərlər. Toxunma nöqtələri nədir? Yalnız bunların bir dənə ortaq nöqtəsi olacaqdır. Bu da mənim digər bir çevrəm olsa, çevrəyə oxşamadı. Bu çevrələr isə bir-birlərinə toxunurlar. Bu çevrələrin yerləşməsinin 3 dənə əsas halıdır. Bəs yaxşı konsentrik çevrələr nədir? Mərkəzləri eyni olan, yəni mərkəzləri üst-üstə düşən və biri digərinin daxilində yerləşən çevrələrə konsentrik çevrələr deyilir. Gəlin bunu şəkil olaraq göstərək. Bu bizim bir çevrəmizdir, bu isə bizim digər çevrəmizdir. Bunların hər ikisinin mərkəzi üst-üstə düşür. Yəni bu hər iki çevrənin mərkəzi, baxın, bu O nöqtəsidir. Yəni bunlar üst-üstə düşürlər və yaxud da ki, biri digərinin daxilində yerləşir. Bu tip çevrələrə konsentrik çevrələr deyilir. Konsentrik çevrələrdə iki çevrənin arasında qalan məsafəyə isə qalan hissəyə halqa deyilir. Halqanın uzunluğunu tapmaq üçün, baxın, birinci biz böyük çevrənin radiusunu çəkərik. Bura olar böyük R. Sonra isə biz kiçik çevrənin radiusunu çəkərik. Yəni burada olacaqdır kiçik çevrənin radiusu R. Mənə isə arada qalan, baxın, bu məsafə lazımdır. Bu X məsafəsi. X məsafəsini tapmaq üçün böyük çevrənin radiusundan kiçik çevrənin radiusunu çıxaram. Bu olur bizdə həmin o X məsafəsi, həmin halqanın eni olacaqdır. Sizə bəzən belə verilib, halqanın enini soruşa bilər. Halqanın enini verib, radiuslardan birini verib, digərini soruşa bilər. Hər birini, baxın, bu düsturdan yazırıq. Konsentrik çevrələrin ümumiyyətlə ortaq toxunanları olmurlar. Bunu yadımızda saxlayırıq. Sonra çevrələr biri digərinin daxilində yerləşən çevrələr olurlar. Bunlar da müxtəlif cür yerləşirlər. Məsələn, biri belə yerləşə bilər. Sizə deyir ki, iki dənə çevrə bir-birinin daxilində yerləşibdir. Bunu bir balaca böyüdüm. Bu zaman şəkildən göründüyü kimi, baxın, buradan bura qədər məsafəmiz böyük R-dir. Yəni, mənim çevrəmin, böyük çevrəmin radiusudur. Kiçik çevrəmin radiusu isə buradan bura qədər məsafəmizdir. Yəni ki, böyük çevrəmin radiusunun yarısı mənim kiçik çevrəmə bərabər, kiçik çevrəmin radiusuna bərabərdir. Və yaxud da ki, deyirik ki, böyük çevrəmin radiusu bərabərdir kiçik çevrənin radiusunun 2 misinə. Bu şəkildə də ola bilər. Və yaxud da ki, bu şəklimizdə şəkli bir də təkrar çəkmək istəmirəm. Siz özünüz üçün qeyd eləyərsiniz də. Deməli, burada çevrəmiz bir balaca ola bilər. Balaca olarsa, baxın, bu şəkildə ola bilər. Bu şəkildə ola bilər. Yəni, gördüyünüz kimi radiuslar artıq üst-üstə deyirlər. Bu zaman isə biz deyirik ki, böyük çevrənin mərkəzi əgər kiçik çevrənin xaricindədirsə, baxın, bu mənim kiçik çevrəmdir, için rəngləyirəm. Bu isə mənim kənarda, həmin o kiçik çevrəmin xaricində yerləşən böyük çevrəmin mərkəzidir. Əgər böyük çevrənin mərkəzi kiçik çevrənin xaricindədirsə, bu zaman onların radiuslarının aralarındakı mərkəzlər arasındakı məsafə, üzr istəyirəm uşaqlar, bura O1, bura isə O məsafəsi desək, O1 məsafəsini tapmaq üçün O1 məsafəsinin böyük çevrənin radiusundan kiçik çevrənin radiusunu çıxarıq. Və yaxud da ki, sizə belə bir şərt verilə bilər ki, bu çevrələrdə, belə deyim də, böyük çevrənin mərkəzi kiçik çevrənin daxilindədir. Böyük çevrənin mərkəzi kiçik çevrənin daxilindədir.
Baxın, bu şəkildə ola bilər şəklimiz. Bu zaman biz nə edirik? İçəridəkiləri yazıları silim. Aha. Böyük çevrənin mərkəzi kiçik çevrənin daxilində olarsa, bunlar arasındakı məsafəni necə taparam? Yenə də mən bu böyük çevrəmin mərkəzini qeyd edeyim birinci. Çünki itdi. Buradan bura qədər böyük çevrəmin mərkəzidir. Bu isə mənim kiçik çevrəmin mərkəzidir. Mən buradan bura qədər məsafəni kiçik yer götürsəm və buradan bura qədər də məsafəm böyük yer olsa, şəkil əslində bu birisi tərəfdən çəkməliydim, dağılmasın deyə sizə o şəkildə çəkdim. Bu zaman yenə bunların bu çevrələrin mərkəzləri arasındakı məsafə O1 deyirəm. Yenə R çıxılsın, R olacaqdır. Yəni bu düsturdan. Gəlin sizin üçün şəkli bu birisi tərəfdən çəkim. Baxın. Yenə buradan bura böyük R olacaqdır. Bura isə kiçik yer olacaqdır. Mən bu məsafəni tapmaq üçün isə böyük yerdən kiçik yerə çıxmalı olacağam. Əgər çevrələr bir-birlərinə xaricdən toxunurlarsa, o zaman onların mərkəzləri arasındakı məsafə elə radiuslarının cəmi olacaq. Bu çevrələr bir-birlərinə göründüyü kimi xaricdən toxunurlar. Buradan bura qədər məsafəmiz bizim böyük yerimizdir. Buradan bura qədər məsafəmiz isə kiçik yerimizdir. Çevrələrin arasındakı məsafə, mərkəzləri arasındakı məsafəni isə tapmaq üçün onların radiuslarını toplayacağıq. Bu da olur bizim xaricdən toxunan iki dənə çevrənin mərkəzləri arasındakı məsafə düsturumuz. Belə, çevrə haqqında bu qədər. İndi isə gəlin keçək dairəyə. Dairə nədir? Ümumiyyətlə, çevrəyə öz daxil oblastı ilə dairə adlanır. Yəni ki, belə deyək də sizə başa düşəcəyiniz bir çevrənin içi boş olur. Dairə isə içi dolu olur. Dairədə çevrənin biz qövsünün uzunluğundan danışırdıq. Biz dairədə amma danışacağıq səthinin sahəsindən və yaxud da dairənin sahəsindən. Dairənin səthinin sahəsindən. Dairənin sahəsini tapmaq üçün S bərabərdir pi R kvadratı düsturundan hesab olunur. Biz R-in yerinə əgər D bölək 2 yazsaq, bu zaman düsturumuz pi D kvadratı bölünsün 4 olacaqdır. Yəni, hər hansı birindən istəsəniz istifadə edə bilərsiniz. Məsələnin verilmə şərtinə əsasən dəyişir. Bu oldu bizim dairəmiz. Dairəmizdə iki dənə əsas bilməli olduğumuz şey var. Sektor və segment. Bunların ikisi də hər il imtahanlarda və sınaqlarda qarşımıza çıxan suallardandır. Bəs yaxşı, bu sektor nədir, segment nədir? Çəkirəm bu çevrəmin bu hissəsini də bu şəkildə rənglədim. Dairənin iki dənə radius arasında qalan hissəsi sektor adlanır. Baxın, bunlar mənim dairəmin radiusudur. Bu mavi hissə isə dairəmin iki dənə radius arasında qalan hissəsidir. Əgər mən bu bucağa alfa desəm, bu zaman sektorun sahə düsturu, yəni S sektor bərabərdə olacaq pi R kvadratı alfa bölünsün 360 düsturundan hesablanacaqdır. Bu olacaqdır bizim dairəmizin dairənin daxilində olan sektorun sahə düsturu. Əgər bizə alfa bucağı radianla verilərsə, o zaman yazaraq ki, S bərabərdir 2-də 1 R kvadratı vurulsun alfa düsturundan hesablanacaqdır. Bu da olur bizim sektorumuzun sahə düsturu. Ümumiyyətlə 90 dərəcəli mərkəzi bucağa uyğun olan dairə sektorunun sahəsini tapmaq istəsə, yəni alfa bərabərdir 90 dərəcə olsa, bu zaman olacaq S sektor bərabərdir pi R kvadratı 90 bölək 360. Bu zaman isə olur pi R kvadratı bölünsün 4 düsturundan hesablanacaqdır. 90 dərəcəli bucağın sektorunun sahəsi. Bəs yaxşı, segment nədir? Segment isə dairədə vətər və vətərlərin ucları arasında qalan və qövsün hüdudlandırdığı hissə segment adlanır. İndi gəlin bu dediklərimizi, şəklimizi çəkib tətbiq edək. Bu mənim bir dənə dairəmdir. Bu dairədə ixtiyari bir vətərini çəkirəm. Bu olur mənim vətərim. Yəni ki, bura A, B vətəri deyirəm və burada isə bunlar radiuslardır. Radiuslar arasında ixtiyari qalan bir alfa bucağıdır. Bu zaman mənim segmentim, baxın, buradır uşaqlar. Dedik axı,
dairədə vətər və vətərin ucları arasında qalan qövsün hüdudlandırdığı. Bu mənim vətərimdir, AB vətərimdir. Bu vətərin arasında qalan qövsümüz isə baxın bu qövsdür. Bunların hüdudlandırdığı hissəyə segment deyirik. Segmentin sahəsini tapmaq üçün isə burada bir dənə yaranır S sektorumuz. Yəni ümumi bura bizim sektorumuzdur. Bura bütövlükdə bizim sektorumuz əmələ gətirir. Segmentin sahəsini tapmaq üçün isə yazırıq ki, S sektor çıxılsın S. Bura çevrənin mərkəzini o şey yazsaq SAO-B-yə. Yəni ümumi sektorun sahəsindən burada yaranan bu üçbucağın sahəsini çıxarıq ki, həmin segmentin sahəsini tapa bilək. Bu da olacaq bizim segmentimizin sahəsi. Bayaq biz halqa dedik, konsentrik çevrələrdə dedik ki, iki dənə çevrənin arasındakı qalan məsafəyə halqa deyilir. Amma orada halqanın sahəsini demədik. Oradakı, bundan öncəki dərsdə idi, üzr istəyirəm. Halqanın sahəsini tapmaq üçün gəlin birinci biz halqanın nə olduğuna baxaq. Deməli, konsentrik çevrələrdə deyildik ki, mərkəzləri üst-üstə düşən çevrələrə konsentrik çevrələr deyirik. Mərkəzləri üst-üstə düşür və yaxud da ki, mərkəz bir-birinə bərabər olurlar. Bunlara biz konsentrik çevrələr deyirik. Konsentrik çevrələrin bu şəkildə yazırdıq. Onların arasındakı qalan, baxın, bu hissəyə isə X deyirik. Buna biz X-a halqanın qalınlığı deyirik və yaxud da ki, halqanın eni deyirik. Bu halqanın sahəsini biz tapmaq istəsək, əgər necə yazarıq? Yazırıq ki, S halqa bərabərdir. Pi R kvadratı çıxılsın pi R kvadratı. Əgər mən burada bu şəkildə R, bu böyük R, böyük çevrəmizin radiusudur. Buradan bura məsafəmiz isə kiçik R. Yəni kiçik çevrəmizin radiusudur. Böyük çevrənin sahəsindən kiçik çevrənin sahəsini tapsam, o zaman mən həmin halqanın sahəsini tapa bilərəm. Və yaxud da ki, bizə əgər böyük çevrənin elə bir vətəri çəkilib ki, bu kiçik çevrə ilə toxunur. Yəni bizə bir dənə düz xətt çəkilibdir. Bu düzəldə bilmədim şəkli. Həmin düz xəttimiz böyük çevrə üçün vətərdir, kiçik çevrə üçün isə toxunandır. Məsələn, bir AB düz xətti çəkilibdir. Bu zaman halqanın sahəsini tapmaq üçün yazırıq pi vurulsun AB-nin kvadratı bölünsün 4 düsturundan istifadə olunacaq. Bu isə olur bizim halqamızın sahə düsturu. Belə, çevrə və dairə mövzusunda çalışdım ki, maksimum sizlərə yararlı olacaq məlumatlar paylaşım. Yenə deyirəm, bunlar tam deyil. Təbii ki, müxtəlif ədəbiyyatlarda müxtəlif cür testlərdən, qaydalardan, nəzəriyyələrdən rastlaşa bilərsiniz. Çalışdım ən çox abituriyentlərin ehtiyacı olan, işlətdikləri, gündəlik testlərdə rast gələcək qaydaları sizin üçün toplayıb bir araya gətirib izah edeyim. İnşallah hər birimiz üçün yararlı oldu. İnşallah növbəti videolarımızda görüşərik. Hələlik.